Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı politoloq Nəzakət Məmmədovadır. Xoş gördük. Bugünkü məsələmiz, bugünkü mövzumuz keşikçidağ məsələsidir. Dəfələrlə bu mövzuya qayıtmamıza səbəb odur ki, zahirən kiçik görsənən bu məsələ əslində çox böyük tali yüklü bir məsələdir və biz dəfələrlə hər bir məsələni kiçik bildiyimiz halda sonradan bu böyük fəsadlar törədir və ona görə də dəfələrlə bu məsələyə qayıtmaq zərurəti yaranır. Nəzakət xanım, Keşikçidağ insidenti ilə bağlı sizin mövqeyinizi öyrənmək istəyərdim və belə deyim, çoxları düşünür ki, bu Gürcü hakimiyyətinin qəsdən törətdiyi bir hadisədir. Bu versiyada var, istisna olunmur. Çünki adətən belə olur ki, daxili problemlər olanda əhalinin diqqətini hakimiyyətin problemlərindən, nöqsanlarından yayındırmaq üçün bir xarici təhlükə fikirləşirlər və əhalinin diqqətini ona yönəldirlər. Gürcüstanda da bildiyimiz kimi bu deməli yaxınlarda ixtişaşlar baş verdi, Rusiya əleyhinə şüarlar, sonra Putinin söyülməsi bəli Rustavi 2 kanalında, sonra Rusiya əleyhdarları və eyni zamanda Rusiya tərəfdarlarının mitinqləri oldu. Yəni demək olar əhali iki yerə bölündü, qarşı durma genişləndi və Gürcüstanda hökumət böhranı hətta yaşandı və bir neçə şəxs istifaya getdi, yüksək vəzifəli şəxslər. Bütün bunlardan diqqəti yayındırmaq üçün bəli, Gürcüstan hökumətinin içərisində müəyyən qüvvələr ola bilər ki, bu məqsədlə yəni bir problem, kənar bir problem fikirləşib əhalinin diqqətini ona yönəldə bilər. Çünki daxili xarici təhlükə olanda daxildə nə qədər fikir ayrılığı da olsa, dərhal birləşmə baş verir. Yəni bu bir qanundur. O zamanlar bir haşiyə çıxıb misal gətirir müqayisə üçün. Deməli, bilirik ki, 48-ci ildə, məsələn, İsrail dövləti yarından sonra dəfələrlə ərəb ölkələri onu qəbul eləmirdilər bir dövlət kimi və hücum edirdilər. Və bu, İsraili zəiflətmədi, daha da möhkəmləndi. Niyə görə? Çünki yəhudi cəmiyyəti bütövləşdi, həmrəy oldu. Çünki onlara axı kənar təhlükə vardı. 22 ərəb ölkəsinin ki, onlara düşmən gözündən baxması onları məcbur edirdi ki, o regionda qalmaq, mövcudluqlarını davam elətdirmək üçün bunlar həmrəy olsun. Və o zaman Tunisin deməli, siyasi xadimin belə bir sözü vardı. Deyirdi ki, siz hücum eləməyin, siz İsraili öz başına buraxın, o daha cəmiyyətdə parçalamağa gətirib çıxaracaq. Onlar arxayın olacaqlar, rahat olacaqlar ki, xarici təhlükə yoxdur, bu cəmiyyət parçalanacaq. İndi onun kimi də, yəni bu xarici təhlükə həmişə bir dövləti, xalqı möhkəmlədir, həmrəyləşdirir. Bu baxımdan Gürcüstan hökumətinin özünün də bu məsələdə maraqlı olması, rolünün olması ki, əhalinin diqqətini yönəltsin daxili məsələlərdən kənara. Bu istisna olunmur. Amma digər təhribatçı qüvvələrində, xarici qüvvələrində də müxtəlif yəni versiyalar var. Siz burada Rusiya izi görürsünüzmü? Çünki belə bir fikir də mövcuddur ki, bəli, əsas şübhələr İvanişvilinin Rusiya meyilli olduğuna görə bu fikirlər də ortalıqda var. Bəli, çünki Rusiyanın orada bir çox geosiyasi, çox məqsədli belə deyək də, geosiyasi plan ola bilər. Bu plan onun bir hissəsi ola bilər hətta. Yəni, mümkündür. Çünki İvanaşvili, bəli, bütün o kapitalını, çirkli kapitalını açıq deyək ki, o Rusiyada qazanmış bir adamdır. Onun Rusiya bağlılığı aydın məsələdir. O sözdə demokratiya və s. bunlar hamısı yalnız sözdə qalır. Əməldə isə gördük ki, o hakimiyyətə gələndən sonra və özü də hakimiyyəti tərk eləyib, başqa adamlara hakimiyyəti ötürəndən sonra, amma ölkənin bir boz kardinal kimi ölkədə prosesləri idarə eləməyə başladı və təbii ki, o bunu öz başına eləmir, Moskvadan gələn təlimatlar əsasında eləyir. Və bu baxımdan da İvanaşvilinin hakimiyyətdə məhz qalmasının təmin edilməsi üçün və yaxud da müəyyən qüvvələrin daxildə bir-birindən revanş almaq, qisas almaq, yəni bu məqsədlər də ola bilər. Çünki bundan əvvəl də abidə qoyuldu erməni cinayətkarına abidə qoyulması və digər deməli təxribatlar baş verdi. Bu onu göstərir ki, Gürcüstanla Azərbaycan arasında bir silsilə təxribatlar hazırlayan bir qüvvə var. Bu planı həyata keçirirlər. Və təbii ki, İvanaşvilinin də burada rolunun olması, Rusiyanın rolunun olması da istisna olunmur. Çünki Gürcüstanın artıq yenidən Gürcüstanda qərbpərəst qüvvələr baş qaldırıblar. Biz bunu ixtişaşlarda da gördük. Onlar Rusiya meyilləri orada çox güclüdür. Aydın məsələdir. Və belə bir şəraitdə
Gürcüstanla Azərbaycan münasibətlərini pisləşdirmək, Azərbaycanın Gürcüstana olan yardımlarının qarşısını almaq, ondan sonra Gürcüstanı bizim tranzit kimi istifadə eləməyimizin qarşısını alıb, ki, biz Gürcüstanın ayaqda qalmağına kömək eləyirik. Bax, onu göstərirlər ki, yəni Azərbaycan istəsə sizin əleyhinizə belə deyək də, sizin bütün o yardımları kəsər, bütün Azərbaycandan sizə gələn o vəsaitlər kəsilər və siz bir blokada şəraitində qalarsınız. Yəni, bunu gürcülərə göstərmək istəyirlər. Çünki Gürcüstan bizim hesabımızı ayaqda qalır bu gün dövlət kimi. Azərbaycanla da münasibətləri korlasa, onda Gürcüstanın vəziyyəti çox ağır olacaq. Gürcüstana dərs vermək istəyir Rusiya. Tamaşaçılarımızın belə bir sualı var, onu istərdim verim sizə. Deyir ki, etnik bu məsələ sizcə etnik azərbaycanlıların oradan sıxışdırılıb çıxarılmasına hesablanmayıb mı? O variant da istisna olunmaz. Çünki biz artıq bir acı tarixi təcrübələr yaşadıq ki... Çünki o dediyiniz o bəli. Abidə məsələsi də məhz azərbaycanlıların yaşadığı əraziyə yaxın oradakı, bir yer. Bəli, azərbaycanlıların bura sıxışdırıb göndərilməsi, deportasiya olunması ya təhrik olunması ki, gəlsinlər, köçsünlər bura. Yaxud da onlar orada elə hərəkətlərə yol verirlər ki, oradakı azərbaycanlılar ayağa qalxsın, sonra onları separatizmdə ittiham eləsinlər və onlara qarşı müəyyən repressiyalar həyata keçirsinlər. Yəni burada hədəf Azərbaycan dövləti, dövlətçiliyi Azərbaycan xalqıdır və Gürcüstanda yaşayan azərbaycanlılar ola bilər. Əlbəttə ki, bu mütləq var. Harada ki, erməni izi var və Rusiyanın böyük imperiya maraqları var, orada bizə qarşı təxribatlar həmişə olub, olacaqdır. Azərbaycan hökumətinin buna cavablı reaksiyası sizi qani etdimi və bir də bir sualım var. Azərbaycan əskərinin orada addımı sizi qani etdimi? Çünki qonağımız Zənifan Məmmədlinin Borçalı Cəmiyyətinin sədrinin belə bir ifadəsi var ki, orada atılan bir güllə böyük bir problemə, böyük bir ixtişaşa səbəb ola bilərdi. Onunla razıyam, bəli. Elə o təxribatçıların da məqsədi o idi ki, orada belə deyək də, bir qarışıqlıq yaransın, qan tökülsün. Amma əskərin də silahını təhvil verməsini mi deyim, yaxud da onun əlindən silahın müəyyən bir hissəsini, darağını mı, hansısa bir komponentlərini ki, alıblar, bu əsla yol verilməzdir. Yəni, buna heç cür mən belə bəraətlə onu giyindirmək mümkün deyil. Çünki nə olur olsun, əskər heç öz komandirinə o silahı verməli deyil. Tabordan, hardan təhvil, belə deyək də, alıbsa, qol çəkibsə, orada təhvil verməlidir. Yəni, əskər heç bir halda acizlik göstərməməlidir. Nizamnamiyyət qarşı gedilirdi. Əlbəttə ki, yəni əskərin bunu hansı qanunda yazılıb ki, əskər silahının əlindən verməlidir və yaxud da şərait yaratmalıdır ki, onun silahını onun əlindən alsınlar. Mən elə keçən dəfə Kanal 13-ün efirində demişdim və sağ olsunlar, tamaşaçılar da gözəl dəstək vermişdilər, çox belə baxış da yaxşı olmuşdu. Bax, o videoda da qeyd elədim ki, orada Azərbaycan dövləti görəndə ki, artıq mənə belə gəlir ki, bax, bu təxribatların ki, olmağını nəzərə alır, xüsusi təyinatlar yerləşdirməlidir, xüsusi bir, belə deyək də, hətta əskərin o zəhimli görkəmi belə, xüsusi təyinatlı, belə xüsusi təlim keçmiş əskərin olmağı artıq o təxribatçı riskeli bir çoxuna yaxınlaşa bilməz. Yox, belə çəlimsiz, 18-20 yaşında bir əskəri ora göndərmək, o olmaz yəni ki. Amma hökumətin də mövqeyi, Xarici İşlər Nazirliyi bəyanat verdi mi? Verdi. Xələf-Xələfov bu haqda danışdı. Xələf-Xələfov, bəli, nazir müavini səviyyəsində elə bir fikir deyildi, bəyanat verildi. Bəli, amma nazirlik yəni, rəsmi olaraq heç bir nota və yaxud da bəyanat vermədi. Və Gürcüstanın, yəni buradakı səfiri Xarici İşlər Nazirliyinə çağırıldı. Azərbaycan Prezidentinin köməkçisi Əli Həsənov da buna kifayət qədər adekvat reaksiya verdi. Açığın deyək orada əsaslandırdı bütün bunların səbəblərini. Amma siz çox belə mürəkkəb durumdur. Azərbaycanla Gürcüstanı elə qarşı-qarşıya qoyurlar ki, amma Gürcüstan buna getməməlidir. Yəni Gürcüstan anlamalıdır ki, onun bütün belə deyək də, Azərbaycandan çox asıllığı var. Azərbaycanla belə hərəkətlər eləmək quyunun suyunu kəsmək kimi bir şeydir. Olmaz yəni. Yəni, öz oturduğu ağacın budağını elə bilin ki, kəsir, gövdəsini kəsir. Bu mövzuda ikinci tamaşaçımızın sualı var. Deməli, yazır ki, sizcə Topxanadan başlanan, sonda Qarabağın itirilməsi ilə bitən məsələyə bənzəmirmi bu? Bənziyir, əlbəttə ki. Bilirsiniz, heç bir məsələni dövlətlərarası münasibətlərdə, xalqlararası münasibətlərdə, heç bir məsələni xırda, əhəmiyyətsiz kimi deyib keçmək olmaz. Həmişə böyük problemlər kiçik detallardan, kiçik cüzi problemlərdən başlayır. Elə biz hər şeyə barmaq arası baxa-baxa, hər şeyə deyək ki, bu problem keçər, gedər, eybi yoxdur. O gətirib gələcəkdə böyük problemlərə çıxardıb. Yəni, o məsələləri yerindəcə həll etmək lazımdır. Əlbəttə ki, bu da Qafqazda görünür ki, böyük bir
yenidən Gürcüstanla, Azərbaycanla, Ermənistanın belə deyək, münasibətləri məlumdur. İndi də Gürcüstanla Azərbaycan münasibətini o səviyyəyə gətirirlər ki, qədimdən bəri o belə Romadan gəlir də divide et impera, yəni parçala və hökm sür. Bax, o imperiyaların təbiətidir və bir prinsipidir, idarə etmə prinsipidir. Yəni Cənubi Qafqaz əgər Rusiya imperiyasının tarixi onlar hesab edir ki, bizim ərazimiz olub. Bu gün də istəmirlər ki, biz güclənək, həmrəy olaq. İstəyirlər ki, elə həmişə orada belə deyək, parçalanma olsun o xalqlar arasında, dövlətlər arasında. Onlar da asanlıqla bunu idarə eləsinlər. Amma daha çox yenə də Gürcüstanın özünün görünür ki, Rusiya cəzalandırmaq istədi və dərs vermək istədi. Göstərdi ki, lazım gəlsə, Azərbaycan da sənə qarşı ola bilər. Çünki əhalinin reaksiyasını gördük. İnsanlarımızın haqlı olaraq münasibəti ilə elə də olmalıydı. Yəni, Gürcüstanı başa salmaq istədi. Putin o söhüşün, belə deyək də, əvəzini o Rusda ve 2 kanalındakı elə səbəblərdən birini onu görürəm ki, o təhqirin əvəzini, bax, o cür, belə deyək də, Azərbaycan xalqı da başladı etiraz eləməyə Gürcülərə. O cür bir plan idi ola bilər ki. Paşinyan son dövrlər özünü sürpərvər göstərsə də... İzin istəyirəm, üçün mən bir şey deyim, icazənizlə. Amma mən bir təklif edirdim ki, məsələn, çıxış yolu nədir? Keşikçi dağ, muzey. Bəli, mən o statusunuzu gördüm bu barədə. Bəli, üzr istəyirəm, sözü kəstim. Yəni, muzeyə çevrilməsi. Çünki məbəd olan yerdə dinlər arası toquşma olacaqdır orada, etirazlar olacaq. Amma muzey elədi ki, muzey heç bir dinə aid deyil. O bir ümumi bəşəri sivilizasiyanın bir abidəsidir. Belə bir nümunə var mı tarixdə? Var, Ayasofya. Vaxtı ikən məbəd idi, sonradan türklər, Osmanlı onu tutandan sonra elibdi muzey və bugün də dünyanın hər bir yerindən ora gəlirlər ibadət üzrəsindən baxmağa və muzey kimi də, yəni artıq ibadət kimi aradan qaldırılıbdır. O ən doğrusudur, çünki dini ayrı seçkilik insanlar arasında ayrı seçkilik yaradır. Amma keşikçi dağ bizim üçün tarixi İrsimiz baxımından qiymətlidir. Gürcülər üçün də dini bir məbəd kimi, qədim məbəd kimi. Ən gözəl onu muzeyə çevirmək qoy. Həm orada muzey rejimi tətbiq olunsun. Artıq ibadət vaxtı yəqin ki, belədir ki, istənilən vaxtı kimsə gecə gündüz gəlib gedə bilər də Allahın evidir, ibadət yeridir. Amma muzeyin belədir ki, artıq muzey dünyəvi bir yerdir. Orada qrafiki var, rejimi var, təhlükəsizlik tədbirləri görülmək qaydaları var. Yəni muzey olarsa mənə elə gəlir ki, məsələnin həllini daha çox. Çünki baxın, Qüdsün özü üç dinin mərkəzidir. Minilliklər də bu şəhər uğrunda mübarizə gedir, qanlar tökülür. Nəyə görə? Çünki orada hər üç din, səmavi din hesab edir ki, onun müqəddəs abidələri orada yerləşir. Amma məsələn, Qüdsü özünü bir açıq şəhər, muzey şəhərdə, belə deyək, səma altında o şəhəri muzey eləsəydilər, bəlkə heç bu qədər problem yaranmazdı. Yəni, o, məsələn, bu cür həlli, yəni, variantları daha ağla batandı. Paşinyan son dövrlər özünü belə sürpərvər göstərir və dünənləri mətbuat konferansında belə bir ifadə işlədib ki, danışıqlarda konkret nəticənin əldə edilməməsinin əsas səbəbi İlham Əliyevdir. Onun bu fikrinə münasibətiniz? Onun fikrinə münasibətim odur ki, Paşinyan həmişəki kimi yenə də sərsəm fikirlər səsləndirir. Çünki elə bir çıxılmaz vəziyyətə düşübdür ki, yəni o öz... Belə deyək, özünün qaldıra bilməyəcəyi bir yükü onun üzərinə qoyublar və etimad göstəriblər ona, inandırıblar ki, sən bunu bacararsan. Amma adam görür ki, yəni, bu onun belə deyək də, o potensialı daxilində deyil. Belə bir mürəkkəb şəraitdə, geosiyasi şəraitdə, o cür az bir siyasi təcrübəsi olan insanı, yəni çox belə deyək də, səviyyəcə aşağı bir insanı gətirib o proseslərin içərisinə atıblar. İndi o vəziyyətdən çıxa bilmir və başlayır günahkar axtarmağa. Günahkarı da təbii ki, Ermənistan baş nazirindən onun artıq bir səviyyəli bir bəyanat gözləmək olmaz ki, amma necə olur bəs hərbi çağırışları eləyən Ermənistandır. Azərbaycan prezidenti də həmişə deyir ki, mən sülh tərəfdarıyam. Danışıqların sonuna qədər belə deyək də, sülh vasitəsindən aparılması tərəfdarıyam. Baxmayaraq ki, Azərbaycanın maliyyə vəsaiti də, ordusu da, yəni İlham Əliyevin əlinin altındakı o sərəncamındakı vasitələr Paşinyanın dövlətindən, onun vasitələrindən müqayisə olmaz dərəcədə üstündür. Yəni Azərbaycan. Amma buna baxmayaraq biz hələ ki danışıqları davam elətdiririksə, buna görə çox sağ ol deməlidir, nəyə ki ittiham eləmək, yəni təbii ki, o, belə deyək də, günahını istəyir ki, öz eləyə bilməyəcəyi bir işi, görə bilməyəcəyi bir işi, uğursuzluğu kimisə boynuna atmaqla vəziyyətdən çıxmağa çalışır. Amma ilk növbədə öz xalqını aldadır.
Ermənistan İranın birgə silah istehsalına toxunaq və bu günlərdə hətta Müsavat Gənclər Təşkilatı buna etiraz olaraq aksiya keçirməyi planlaşdırırdı, qarşısı alındı. Sizcə bu birgə ikili əməkdaşlıq silah istehsalı barədə əməkdaşlıq regionda hansı təhlükəni yarada bilər? Regionda əlbəttə ki, təhlükə nə baxımdan yarada bilər? Çünki İran da, Ermənistan da, bunlar ikisi də aqressiv, belə başqalarının ilk növbədə də bizə ərazi iddialarından çıxış edən dövlətdir, ambisiyaları var və onların yəni belə bir addımları, bunlar bilsiz necə idarə olunmayan dövlətlərdir. Dövlət var ki, o qayda qanunla idarə olunur, beynəlxalq müqavilələrə riayət edir. Yəni o dövlət bilirsən ki, ondan nəsə bir hərəkət gözləmək olmaz, qanun çərçivəsində hərəkət edir. Amma həm İran, həm Ermənistan elə dövlətlərdir ki, bunlara bir kiçik bir fürsət verən kimi onlar o dəqiqə hüququ tapdalayır, başlayırlar, çalışırlar ki, qonşusunun ərazisini işğal eləsin, ərazi iddialarını daha da genişləndirsin. Yəni, belə başı pozuq deyək də, belə dövlətlərin silah əməkdaşlığı da təhlükəlidir əlbəttə ki. Xüsusən də İranın nüvə silahı düzəltmək istəyi var ki, yəni belə bir dövlət. Ermənistanın özündə sınıq salxaq bir atom elektrik stansiyası var və ki, hətta yenisini tikmək barədə bu günlərdə bəyanat oldu və Rusiyanın da bu vaxtda onlara dəstək verəcəyi və tikintinin də Rusiyanın həyata keçirəcəyi bağlı bəyanat var. Bəli, elə ona Rusiya dəstək verirdi. Əslində, Metsamora Rusiya, baxmayaraq ki, Avropa Birliyi də, MAGATI, ümumiyyətlə, beynəlxalq bu sahədə müvafiq təşkilatlar, MAGATI, demək, Ermənistandakı bu Metsamorun yararsız olduğunu, təhlükəli olduğunu deyiblər. Azərbaycan prezidenti də dəfələrlə, məsələn, çıxışlarında deyib ki, Metsamor, elə Türkiyə rəhbərliyi də, yəni bütün qonşu dövlətlər etiraz edirlər ki, bu bizim hamımız üçün təhlükədir. Çünki ortada bir Çernobıl acı təcrübəsi var. Amma bunu indi, bilirsiniz, Ermənistan deyir ki, mənim elektrik enerjim yoxdur, Azərbaycanla Türkiyə mənə blokadaya, bizi blokadaya aldıqları üçün bizim belə deyək, başqa elektrik enerjisi mənbəyimiz yoxdur. Ona görə də biz bunu istifadə eləməliyik. Amma Avropa Birliyi onlara əslində etiraz edib, vaxt qoyub o Metsamorun istismar müddətinin bitməsi ilə bağlı. Görünürüm də, onlar da o Avropa İttifaqı ilə Ermənistan arasındakı assosiativ sazişdə bu məsələlər əksini tapıb bu tələblər. İndi onlar da vəziyyətdən çıxış yolu üçün Rusiyaya müraciət ediblər, Rusiya ilə bu sahədə əməkdaşdırırlar. Amma Ermənistan kimi bir dövlətin əlində belə vasitələrin olmağı təhlükəlidir də hər halda. Bu məsələdə vəsaitləri də yoxdur onu təmir eləməyə, Rusiyanın hesabına. Rusiyada təbii ki, Ermənistana təzyiq təsir vasitəsi kimi bu məsələyə razılıq verib. Çünki Ermənistan elektrik enerjisindən asılılığı var. Müharibə dövründə öz günahları ucubatından uzun müddət olaraq qaranlıqda qalırdılar. Belə. Və indi də Rusiya onlara kömək eləyir. Bunda müqabilində əlbəttə ki, Ermənistan hansısa güzəştlər eləyəcək yenə də Rusiya. Siz baş qaldırdı Paşinyan gələndən sonra bir Rusiyaya qarşı. İstədi ki, Ermənistanı güa dırnaq arası belə deyək, müstəqil Rusiyadan asılı olmayan dövlət eləsin, qərbin təlimatına əsasən. Amma baxdı, gördü ki, yox, onun potensialı yoxdur, yenə də belə deyək ki, o qərb Rusiyadan asılı qalırlar. Görürsünüz, yenə də Rusiya müraciət eləyirlər. Sizcə nəyə görə Azərbaycan və Gürcüstan, yəni iki ölkəni götürür nümunə kimi, Ermənistanın yeni atom elektrik stansiyası tikilmə planına, istəyinə əvvəlcədən etiraz etmədi? Nəyi gözləyirlər? Yəni, bu tikilsin hər hansı bir təhlükədən sonra mı bəyanat verilməlidir? Azərbaycan və Türkiyəni deyirsiniz? Azərbaycan və Gürcüstan. Gürcüstan. Yeni atom elektrik stansiyasına. Belə deyək ki, əslində atom elektrik stansiyası tikmək hüququ var dövlətlərin. Açıq məsələ hüququ baxımından yanaşsaq. Yəni, Fransanın özündə belə AES-lər çoxdur, ondan sonra Rusiyada var. Yəni, bir çox ölkələr var ki, onlar ucuz elektrik enerjisini məhz bu asan yoluna bu cür əldə edirlər. Amma o çox təhlükəlidir, bəli. Yəni, təhlükəlidir. Onunla xüsusi davranış qaydaları var. Yəni, kiçik bir orada səhv böyük təhlükələrə gətirib çıxara bilər. Ona görə biz Metsamora etiraz eləyə bilərik. Çünki o, faktiki istismar müddəti keçmiş və bütün qonşular üçün təhlükə mənbəyi olan bir şeydir. Amma yeni elektrik AES, atom elektrik stansiyası, nüvə elektrik stansiyası tikirsə, bu dövlətlərin, yəni beynəlxalq hüquqa görə belə bir hüququ var. Yəni, biz ona etiraz eləyə bilmərik. Etiraz varsa, bunu əsaslandırmalıyıq. Biz daha çox Metsamor məsələsində onların üzərinə gedə bilərik. Trump administrasiyasının Azərbaycana qarşı silah embargosu qoymaq məsələsi ortalığa çıxdı. Və
səhv etmirəmsə, siz də bunun münasibətinizi bildirmişdiniz. Ümumiyyətlə, bu embargo nədən yaranır, hansı zərurətdən yaranır? Embargo məsələsi belədir ki, yəni burada erməni lobbisinin belə deyək də, böyük rolu var. Çünki son zamanlar Ermənistan ətrafındakı vəziyyət çox belə həlqə daraldı. Onlar daha çox başladılar Amerika, gördülər ki, Avropa Birliyi, Rusiya, Ermənistan dəstəkləmir. Onlar artıq Amerika istiqamətlərində işi gücləndiriblər. Görünür ki, Rusiyanın və daha da ən çox da Avropa Birliyinin deməli, Azərbaycana olan dəstəyinin müqabilində onlar da buna əks balans yaratmaq üçün müraciət ediblər Amerika tərəfinə. Çünki Ermənistan parlamentinin rəhbəri də getdi, Mirzoyan görüşdü, Amerikada görüşdə keçirdi, senatdakı respublikaçılar çoxluğunun rəhbəri Makkonilla və digər məsələlər. Onların əsas deməli, iki məqsədi vardı, yardım almaq, çünki Ermənistan Amerikadan indiyə qədər 177 milyarddan artıq bir vəsait yardım alıb. Minilliyin çağırışı proqramı çərçivəsində və sonradan bu yardım dayandırıldı. Ermənistandakı antikonstitusiyon hadisələrlə bağlı deməli, dayandırıldı və indi istəyirlər o yardımları bərpa eləsinlər. Həm buna görə, eyni zamanda da Azərbaycana qarşı əlbəttə ki, yenidən cəbhə açmaq. Çünki Bolton ötən ilin oktyabrında Azərbaycana gələndə John Bolton o dedi ki, biz regiona silah satışını iddiamız var, iddianı ortaya qoydu, yəni Ermənistana və Azərbaycana. İndi erməni lobbisi orada hay-küy qaldırıblar ki, Amerikada bəs xüsusən də bu Amerika Erməni Milli Assambleyası deyilən mənfur bir təşkilat, onlar səs-küy salırlar ki, bəs Azərbaycan onsuz da hərbi cəhətdən güclüdür, Amerika bir də Azərbaycana silah satsa, o paritet Ermənistanın zərərinə pozulacaq, Azərbaycanın xeyrinə daha da zatən pozulub, Azərbaycan üstündə hərbi cəhətdən daha da Azərbaycan üstün olacaq və Ermənistan üçün böyük təhlükə olacaq və s. Buna görə də onlar daha çox bu işin arxasında duran olardı, amma Trump administrasiyası, yəni məntiqlə bu məsələdə getməməlidir. Çünki əvvəla bu bəyanatı səsləndirən Trumpın milli təhlükəsizlik müşaviri Bolton idi. Deməli, administrasiyanın belə bir fikri olub Ağ evin silah satmaq. Yəni, biz Ağ evə xahiş edəməmişik ki, onlar gəlib özləri bu təkliflə çıxış ediblər. Digər tərəfdən də Trump özü biznesdən gələn insandır. Xarici siyasətə də bir gəlir mənbəyi kimi, biznes kimi iki növbədə o cəhətdən baxır ki, yəni bu məsələdə Amerikanın nə qədər xeyri olacaq, nə qədər vəsait əldə edəcək. Bax, bu məsələ də var. Digər tərəfdən həmişə Konqreslə prezident arasında bir fikir ayrılığı var. Amerikada daima belə olub, ziddiyyətlər olub. Bu baxımdan da ümid eləmək olar ki, yəni Trump, belə deyək ki, administrasiya buna etiraz edəcək. Çünki orada 9-7-ci düzəliş məsələsi var ki, bu düzəlişin, əgər Amerika prezidenti moratorium qoysa bu düzəlişi hər il, məsələn, onun icrasına bir il, belə deyək də, hər il onu dayandırırsa, bu artıq onu qüvvədən salır həmin il. İndi o 9-7-ci düzəliş çərçivəsində Amerika hazırda Azərbaycana heç bir nə yardım eləyə bilər, nə silah sata bilər, amma administrasiya ona moratorium qoysa, onda artıq silah sata bilərlər yenidən. Hər halda bu Azərbaycan üçün böyük bir təhlükə deyil, bu Amerikaya lazımdır, Azərbaycana lazım deyil. Çünki Amerika, Azərbaycan olsa da Rusiyadan 5 milyarddan çox silah alıbdır, İsraildən silah alırıq gizli deyil, ondan sonra Belarusdan, Çin, yəni bizim silah, dünya silah bazarında önəmli tərəfdaşlarımız var. Ona görə də Amerikadan silah alıb almamaq bizim üçün həyati vacib məsələ deyil. Bizim üçün vacib məsələ oydu ki, 9-7-ci düzəliş vaxtında heç olmazdı. Azərbaycan yeni müstəqiliyi əldə etmiş dövlət 92-ci ildə Amerikadan yardımlar alardı və s. O dövrlər artıq keçdi. İndi o silah olub-olmamağı bizim üçün, yəni deyirəm, belə də əhəmiyyətli məsələ deyil. Çünki bizim alternativlərimiz var. Noyabr ayı, dekabr aylarında ölkədə siyasi vəziyyətin gərginləşməsi söhbətləri var və sosial şəbəkələrdə proporsional qaydada seçkilərin keçiriləcəyi də danışılır. Müxtəlif inqilablara səslər də var. Sizcə hər hansı bir aktivlik və yaxud növbədən kənar seçkilərin keçirilməsi ehtimalı var mı? O ehtimal, əlbəttə, ehtimal belədir ki, ehtimal həmişə var. Bir məsələ barədə ehtimal heç zaman istisna oluna bilməz. O cümlədən də seçki məsələsində və bizim ötən ilin aprel ayında da növbədən kənar prezident seçkilərinin elan olunması
bu fikirləri daha da möhkəmləndirdi ki, bəlkə növbədən kənar parlament seçkilərdə elan oluna bilər. O baxımdan təbii ki, bu istisna olunmur. Mənə belə gəlir ki, yəni bilirsiniz, ölkədə bu islahatlar ki, elan olunubdur. Bu islahatlar qanunvericilik orqanı da əhatə eləməlidir. Çünki məhkəmələrlə bağlı islahatlar elan olundu. Ondan sonra icra strukturlarında müəyyən dəyişikliklər oldu. Kadr dəyişikliyi, dövlət orqanlarının ümumiyyətlə strukturunun dəyişməsi və s. Amma parlament toxunulmaz olduğu kimi qalıbdır. Parlamentdə də ola bilər ki, bir dəyişikliyin olması, yeni, həm də orada müəyyən vəzifələrə gedən şəxslər olubdur, həyatdan köçən insanlar olub və s. yerlər də boşalıbdır. Ola bilər ki, yəni bu parlament seçkiləri də elan olunması, yəni dövlət bunu nəzərə alıb. Yəqin ki, hər halda buna prezident qərar verəcək. Yəni ən belə deyək də bu məsələdə səlahiyyətli təbii ki şəxs odur. Onun səlahiyyətləri çərçivəsindədir ki, parlamentdə vaxtından əvvəl buraxmaq səlahiyyəti var. Ola bilər ki, şərait belə bir elə olsun ki, yəni bu addımı atılsın. Yəni ola bilər. Bəs bu inqilab çağırışlarına bəzi görürük, bəzi sosial şəbəkə istifadəçiləri müxtəlif hərəkətlərin adından, partiyaların adından xalqı inqilaba səsləyirlər noyabr-dekabr aylarında. Sizin buna münasibətiniz? Münasibətim odur ki, yəni inqilab yolunla nəsə əldə eləmək. İnqilab dağıdıcı bir şeydir, bunu hamı bilir. Yəni bunun ölkəmizə nə dərəcədə xeyri ola bilər? Hələ gənc dialoq olmalıdır. Bax, müxalifət, iqtidar, ümumiyyətlə hakimiyyət və cəmiyyət arasında bir dialoqun olmağı çox vacibdir. Həqiqi dialoqun olmağı, anlaşmanın olmağı. Bax, Türkiyədə görürsünüz, məsələn, ümumi milli məsələlərdə necə birləşirlər. Başqa vaxtlarda onlar həqiqətən də bir-birinə qarşı çox belə hətta kəskin mövqedə dayanırlar. Amma ümumi bir məsələ olan kimi hamısı belə deyək ki, səfərbər olurlar. Digər tərəfdən bizdə bir seçki elan olunanda müxalifətdir ki, biz ona hazır deyildik, məsələn, niyə növbədən kənar seçki elan olundu. Yenə də elə qardaş Türkiyə misal çəkirəm ki, indi bizə hələ Avropa ilə müqayisə eləmirəm, Amerika ilə bizə mentalitet baxımından, belə, ümumiyyətlə Türkiyə daha yaxındır. Orada bax görürsünüz, prezident seçkiləri elan eləyən kimi Erdoğan dərhal bütün müxalifət partiyaları dedi ki, biz hazırıq. Yəni, müxalifət bunlara hazır olmalıdır ki, bilirsiniz, iqtidar istənilən vaxtda səlahiyyəti var, qanuni səlahiyyəti var, konstitusiya çərçivəsində növbədən kənar seçki elan elədi. O, öz marağını düşünməlidir. Bu, siyasi sistemin qanuna uyğunluğudur. Təbii ki, o, müxalifətin marağını düşünmək məcburiyyətində deyil. Hərə öz tərəfindən çalışmalıdır ki, özünə əlverişli olan bir adımlar açısında. Yəni, hərə özünü düşünür. Bu baxımdan demək ki, niyə bizim xəbərimiz olmadı, niyə növbədən kənar seçki oldu, biz buna hazır deyildik, biz bunu boykot eləyirik və s. Məncə bu mövqedən daha çox seçkiyə hər an hazır olmaq lazımdır ki, elan oluna bilər, namizədlər olmalıdır, orada belə deyək də, indi seçki prosesinə hazırlıq necədirsə, o prosedurlar. Həqiqətən də parlamentdə yer qazılmaq istəyən partiyalar, o cümlədən müxalifət partiyaları bu məsələdə belə deyək ki, növbədən kənar seçki elan olunub, sonra da onu qarşı tərəfə ittiham kimi irəli sürmək əvəzinə, aylarla bunu müzakirə etmək əvəzinə ki, bu qeyri-qanunluydu, bu, biz buna hazır deyildik və s. Bundansa oturub o vaxtı həsr etmək lazımdır ki, istənilən an seçki elan olunsa, biz buna hazır olmalıyıq. Mənə əgər bu daha yəni şanslı olmağa, daha çox belə deyək də uğur əldə eləməyə kömək edən bir vasitədir. Ona görə də indi seçkinin olacağını onu biz təbii ki deyə bilmərik. Yəni belə deyək də bu məsələlər elə bir müddətdir ki elə müzakirə obyekti olubdur, amma konkret ortada bir belə bir fakt yoxdur. Ona görə də hər bir halda lap bu növbədən kənar oldu və yaxud da gələn il öz vaxtında oldu. Yəni zaten bir il qalıb, bir il də böyük vaxt deyil. Yəni o da böyük bir zaman kəsiyi deyil ki, deyək ki, nə isə dəyişəcək də növbədən kənar və yaxud da bir ildən sonra nəsə dəyişəcək. Bir ildə böyük siyasət üçün bir ildə böyük vaxt deyil. İndiki yəni, indidən hazırlaşmaq lazımdır. İndiki parlamentin işi sizi qanə edirmi? Çünki yəqin ki, şahidi oluruz bugünlərdə növbədən kənar sesiyada. Bir saatin ərzində 35 məsələ müzakirə, hətta müzakirə olunub, səsə qoyuldu və qəbul olunub.
Siz parlamentin işi deyəndə ki, parlament belə deyək, o ayrı-ayrı komponentlərdən, insanlardan, şəxslərdən ibarətdir. Orada müxtəlif indi komissiyalar var, müxtəlif şəxslər var. Fəaliyyəti qənaətbəxş olan da var, olmayan da var. Məsələn, fəal millət vəkilləri də var ki, həqiqətən də çox nümunəvi fəaliyyətləri var. Yaxud da əksinə heç 4 ildir fəaliyyət göstərirlər, xalq onların adını belə tanımır. Bəli, tanınmayan həqiqətən də bilmir ki, bu kimdir. Yəni bu insanların adı əksəriyyəti də elədir. Ona görə də, yəni belə demək ki, çox yüksək səviyyədədir, qənaətbəxşdir. Bu biraz yalan olar. Açığın deyim ki, yəni qeyri-səmimi cavab olardı. Hələ parlament xalqın etimadını qazanmaq üçün çox çalışmalıdır, çox belə deyək də işlər görülməlidir. Təbii ki, indi bütün əhalini razı salmaq olmur, amma əhalinin də əksəriyyəti parlamentin işindən narazıdırsa, deməli doğrudan da narazılıq var. Yəni bunu etiraf eləmək lazımdır. Elə insanlar orada xalqı təmsil etməlidirlər ki, doğrudan da belə o yüksək kriteriyalara cavab versinlər. İstər beynəlxalq səviyyədə, istər daxili məsələlərdə. Yəni amma nə deyim, orada gəlib belə insanlar var ki, gün keçirdir, bəlkə heç iclaslarda da gəlib iştirak eləmir, vaxt keçirtmək naminə, nə bilim, millət vəkili, titul naminə. Yəni, bu yol verilməzdir də. Həqiqətən orada xalqı sevən, xalq üçün çalışan insanlar olmalıdır. Yadıma gəlir sizinlə son verilişimizdə prezidentin fərmanını, məhkəmələrlə bağlı fərmanını müzakirə etmişdik. O dövrdən bu vaxta çox böyük bir zaman kəsiyi keçib. Sizcə hər hansı bir uğur, hər hansı bir dəyişiklik əldə edilib mi? Valla yenə də əgər Məhkəmə Hüquq Şurasına vətəndaşların şikayəti varsa, çoxlu ardarası kəsilmirsə, yenə də insanlar narazılıq varsa, yenə də bu qədər həm mülkiyyət hüquqları, həm digər hüquqları insanların pozulursa, demək olmaz ki, məhkəmələrin vəziyyəti düzəlibdir və yaxud da onların işləri yaxşı olub. Mənə belə gəlir ki, problem qalır. Yəni, siz o təfəkkür dəyişməyincə nəsə dəyişməyəcəkdir. Yəni, insanlar o hakim adını daşıyan insan bir öz, belə deyək də, vicdanı qarşısında hesabat vermir ki, əgər mən bugün bu qərarı çıxardıram, bu qərar neçə-neçə insanların faciəsinə səbəb ola bilər, problemlərə səbəb ola bilər. Belə bunu eləyirlərsə, ən böyük, belə deyək də, islahat insanların düşüncələrində olmalıdır. Yəni, o prosedurlar, nə bilim, digər məsələlər, maaşların artmağı və s. Bunlar çox cüzi bir təsir eləyir. Ən əsas odur ki, o qərar verən insanlar, məhkəmə hüquq sistemində çalışan insanlar fikirləşsin ki, bu vətəndaşlara, yəni ki, belə deyək də, vicdanla və ləyaqətlə qulluq eləmək lazımdır. Dövlət bizə, əgər bu səlahiyyəti veribsə, dövlət başçısı bizə hakim təyin eləyibsə, bizə büdcədən yüksək maaş verirlərsə, deməli, biz də insanlara həqiqətən də, belə deyək də, doğru bir qərarlar çıxartmalıyıq, insanların həqiqətən də dövlətə inamını artırmaq. Olsa ki, belə bu vəziyyət çox acınacaqlıdır. Yenə də Avropa İnsan Haqları Məhkəməsinə şikayətlər gedir, yenə də vətəndaşlar məhkəmələrdən narazıdır, əksəriyyət vətəndaşlar narazıdır. Çox müraciətlər ünvanına çatmır hətta. Bu günlərdə Əsab Əli Mustafayevin bildirdiyinə görə artıq neçənci dəfədir ki, Avropa Məhkəməsinə göndərilən məktublar itibat olur yolda. Əlbəttə, bunun özü də qeyri-qanuni bir işdir. Dövlət orqanlarına müraciət edirsən, görürsən ki, oradan aylarla cavab gəlmir. Heç cavab gəlmir. Məktublar itirilir. Ən ciddi dövlət orqanlarında olur ki, olub. Yəni, mən şəxsən faktlar da deyə bilərəm, şahid olduğum hadisələrdir ki, dövlət orqanına məktub göndərilib. Vətəndaşın bu sifarişli göndərib, əlində poçt göndərişi var ki, filan vaxtda filan dövlət orqanına müraciət olunubdur. O dövlət orqanı üstündən aylar keçir, illər keçir, vətəndaşa cavab vermir. Halbuki qanuna görə ona cavab verməlidir. Və dəfələrlə bu, vətəndaş var, deyir ki, mən nə bilim, 300 məktub yazmışam, 500. Bu, belə, buna bilmirəm, nə ad vermək olar. Bu, sivil dövlətə, demokratik cəmiyyətə yaraşmayan bir hərəkətdir. Belə olmamalıdır, yəni vətəndaşla belə davranmaq olmaz. Hər bir dövlət vətəndaşın sayəsində mövcuddur. Vətəndaş olmasa dövlət də olmaz, dövlətin bürokratik aparatı da olmaz, dövlət məmurları da olmaz və o məmurlar pul qazana bilməzlər, pul ala bilməzlər. Maaşı hələ deyirəm, hələ digər qeyri-qanun vasitələri demirəm. Və bunun müqabilində vətəndaşa saymazana münasibət göstərmək, sanki elə bilin ki, o Rusiyada təhkimli kəndlilər vardı. Mən bəzi məmurların təfəkkürünü elə deyərdim. İnsanlara belə yuxarıdan aşağı baxmaq və yaxud da özləri üçün bir
elita müəyyən eliblər. O Hindistanda kastalar vardı. Bunlar özlərini belə, nə bilim, yüksək elita, cəmaatı da o şudra, nə bilim, belə o aşağı kastalara. Sizə kim ixtiyar verib ki, demokratik cəmiyyətdə yəni insanlar bərabərdir və siz gəlib hansısa yollarla məmur olmuşsunuzsa, bu şükür eləyin, insanlara xidmət eləyin də, da durub vətəndaşa yuxarıdan aşağı baxmaq, saymaz yana münasibət göstərmək, nə bilim, onu aşağılamaq, hüququnu pozmaq, bu ən alçaq hərəkətdir, mən deyərdim. Heç o bürokratik mədəniyyət yoxdur. Bizim problemimiz onda da açıqdır. Dövlət strukturlarında bürokratik mədəniyyət çox aşağıdır. Bu da görünür ki, bizim uzun illər imperiyaların əsarəti altında olmağımız, müstəqil dövlət orqanlarımızın olmaması, bax, bunlardan irəli gələn bir şeydir ki, yəni o bürokratik bir mədəniyyət olmalıdır, vətəndaşa münasibət, o vətəndaşda fobiya olmamalıdır ki, mən filan dövlət idarəsinə gedəcəm, orada mənə belə təhqir eləyə bilərlər və yaxud da hüququmu poza bilərlər. Vətəndaş arxancılıqla rahat şəkildə elə getməlidir ki, dövlət orqanına, yəni sənin borcundur mənə xidmət eləmək. Amma təəssüf ki, bunun biz bir yaxşı məmur görəndə təəccüblənirik yaxşı mənada. O nümunə kimi bir belə tapıntı kimi belə deyək də təqdir olunur. Halbuki bu bir etika qaydasıdır. Məmurun bir davranış kodeksi var və vəzifə borcu var. Buna layiqincə riayət olunmalıdır. Nəzəkət xanım, Milli Məclisdən danışdıq. Bu sualı sizə verməyə bilmərəm bir ana kimi. Buyurun. Çox anaların bu dəqiqə son zamanlar ən çox müzakirə etdiyi məsələ uşaq pullarının qeydilməsi ilə bağlı. Sizcə parlamentdə nəzərə alsaq ki, ölkəyə külli miqdarda neftdən pul gəlir, yəni kifayət qədər vəsait var bunu etməyə, nəyə görə anaların bu müraciətinə, bu uşaq pulların verilməsinə bu qədər gecikdirilir və ya təxirə salınır? Valla, doğrusu onu mən deyərdim ki, Milli Məclisin müvafiq komissiyası, sosial siyasət komissiyasının cavab verməlidir ki, nəyə görə? Əsaslandırsın ki, nəyə görə bunu eləyir. Amma mən onun tərəfdarıyam ki, bəli, uşaqlar normal bir cəmiyyətdə, normal bir dövlətdə böyüməlidirlər. Uşaqlar dövlət qayğısından əhatə olunmalıdır. Çünki bu bir vətəndaşdır. Bu vətəndaş, belə deyək ki, rifah içində sağlam, yaxşı təhsil almalıdır, sağlamlığı olmalıdır, yüksək belə bir şəraitdə böyüməlidir. Azərbaycan uşaqları dünyada yaxşı yaşamağa layiq uşaqlardır. Yəni, ümumiyyətlə, hər bir insan azad doğulur və Allah Taala o insanın, belə deyək də, yəni doğulanda onun xoşbəxt olma hüququ verir. İnsan azaddır və onun xoşbəxt olma hüququ var. Bu, bütün demokratik dövlətlərin belə deyək, konstitusiyalarında da əksini tapıbdır. Ondan sonra o inqilablar ki, olub istər Amerikada, istər Fransa burjua inqilabının, onların bütün o bəyannamələrində, bütün mütərəqqi sənədlərdə öz əksini tapmış bir müddəadır və bizim konstitusiyamızda da bu var ki, yəni vətəndaşın, belə deyək ki, də xoşbəxt böyümək, yaşamaq, o kiçik vətəndaşlarımızdan söhbət gedir, haqqı var. Və dövlət bunu məhdudlaşdırmamalıdır. Dövlət buna mane olmamalıdır. Əksinə kömək eləməlidir. Yəni, dövlətin büdcəsi sosial yönümlü olmalıdır. Elə formalaşmalıdır ki, orada ilk növbədə, çünki uşaqlar cəmiyyətin kövrək təbəqəsidir, belə deyək də, onların qayğıya çox böyük ehtiyacı var. Onlar gələcək analardır, qızlarımız, balaca oğlanlar gələcək əskərlərdir. Yəni, bu uşaq kiçilikdən dövlətin qayğısını hiss eləyəndə, o sevgi görəndə, o özü də gələcəkdə o sevgini qaytarmaq istəyir. O dövləti üçün, vətəni üçün həqiqətən də yaxşı vətəndaş olur. Yox, uşaq çətinliklə böyüyür, valideyn borc xərci içərisində uşağı məktəbə göndərir, nə bilim, uşağın məktəb paltarlarından tutmuş qidalanmağına qədər. Bu, təbii ki, bu dövlətimizin imkanı da var. Vəsaitləri də var, yəni ki, gəlirlərimiz də var. Biz kasıb deyilik ki, dünyanın ən inkişaf eləmiş ölkələrindən inkişaf eləməkdə olan ölkəyik. Yəni, inkişaf tempimiz həmişə statistikalarda yüksək göstərir. Bu da vətəndaşın maddi durumunda, ilk növbədə də uşaqların sosial vəziyyətində öz əksini tapmalıdır və mən hesab verəm ki, uşaqlara özü də kifayət qədər elə bir vəsait nəzərdə tutulmalıdır ki, indiki qiymətlərlə, bazar qiymətlərlə və s. uyğun olsun. Bəli, yəni ki, valideyn o məbləği əlinə götürüb, həqiqətən də uşaq üçün belə də ki, nələrsə təmin edə bilsin. Nəzəkət xanım, bu günlərdə Leyla Yunus, mərhum Azərbaycanın mərhum prezidenti Əbülfəz Elçibəy haqqında belə bir ifadə işlədib ki, Əbülfəz Elçibəy KQB agenti olub və bu cəmiyyətdə çox danışılıb və hiddətə səbəb olub. Sizin şəxsən buna münasibətinizi öyrənmək istərdik. Buna münasibətim olduqca pisdir, bunu pis deyirəm. Əvvəla elə Leyla Yunusun özünün agent olmaq ehtimalı daha
güclüdür. Özü də bir mərkəzin yox, bir neçə xüsusi xidmət orqanına bu qadının yəni agentlik eləməyi göz qabağındadır. İkincisi, Leyla Yunus hardan bilə bilər ki, yəni mərhum prezidentimiz haqqında bu sözü deməyi düzgün deyil. Çünki, bilirsiniz, Əbülfəz Elçibəyin dosyesi bəyəm, əgər elə təbii ki, elə deyil. Elə olsaydı da belə, Leyla Yunus bəyəm o arxiv sənədlərinə çıxışımı var, KQB-nin arxivlərinə dostluğumu var və deyərlər ki, yəni əgər belə idisə, sən onun yanında bəs niyə xidmət edirdin? Onun hakimiyyəti dövründə səhv eləməsə Müdafiə Nazirliyinin Analitik İnformasiya Mərkəzinin rəhbəri olub və onun ermənilərə məlumat ötürməyi ehtimalı, hətta faktlar var ki, o ermənilərə yəni məlumat ötürüb. Da bir adamın ki həyat yoldaşı erməni olsun. Bax, bunu mən nəyə görə deyirəm? Biz 2003-cü ildə Abxaziyada tədbirdə idik, orada ermənilər də vardı. Təbii ki, biz onlarla münasibət saxlamırdıq, ünsiyyətimiz yox idi. Sadəcə belə ümumi söhbətlərdə onlar deyirdilər ki, Arif Yunus ermənidir, Leyla Yunusun həyat yoldaşı. Ümumiyyətlə, bunlar agent ailəsidirlər. Onun o qaynı Ramiz Yunus oturub Amerikada, oradan başlayıb, nə bilim, belə ağzına gələn danışmağa, Leyla Yunus burada. Bunlar qrant almaq, pul üçün, vəzifə üçün o qədər mənsəbpərəst, belə həqiqətsiz insanlardır ki, bax elə bunu deyirəm onun haqqında. Hər kəsə böhtan atarlar, hər şeyi gedərlər. İndi yəni Leyla Yunusun özü kimdir? Azərbaycan haqqında belə deyək də, ağzına gələni bu Avropa təşkilatlarına, xarici mərkəzlərə danos yazan bir adamdır. Yəni, onun özü agentdir. Agent özü kim agentdir? Elə bilir ki, hamı agentdir də, hamını o cür görür. Görünür, onda o artıq o agentlik peşəsinə o qədər alüdə olub ki, bir şpionomaniya yaranıbdır. Hər kəsi artıq o cür görür, o cür görür. Amma onların, onun dosyesi yəqin ki, indi Moskvada, Vaşinqtonda, Brüsseldədir, digər güc mərkəzlərinin strukturlarında. Çünki əcnəbi təşkilatlar ona elə belə qrant verməzdilər. Yəni, qrant da bir o çəkili pulların yoyulma vasitəsidir. Agentlərə pul ötürmənin bir vasitəsidir. Leyla Yunusun verdiyi məlumatlar nə qədər böyük əhəmiyyətli, qiymətli idi ki, ona qədər vəsaitlər ödənilirdi. Bu adamlar yəni ləyaqətsiz insanlardır. Çünki Əbülfəz Elçibəy Azərbaycanda yüz minlərlə insanın hörmət elədiyi, öz lideri hesab elədiyi bir şəxsiyyətdir. Azərbaycanın, müstəqil Azərbaycanın prezidenti olubdur və onu belə təhqir eləmək mənə elə gəlir ki, heç kəsə yaraşmaz. Leyla Yunusun da ələxsus buna heç haqqı yoxdur, mənəvi haqqı yoxdur ümumiyyətlə. O qadın, yəni araqatan olduğunu biz bilirik. O, haqqı olaraq həbs olunmuşdu. Təəssüf ki, indi onu həbsdən azad edirlər. Elə adam, yəni ömürü həbsdə yatsa, bəlkə o elədiyi cinayətlərin cəzası olmuş olmaz, yəni ona daha ağır cəzalara layiqdir. İndi dövlət humanistliyi elədi, onu xarici təşkilatları, onun məktublarını biz bilirik də, yazırdı, xarici eləyirdi, yalvarırdı. Onu azad elədilər, indi gedib ağlını başını toplamaq əvəzinə, orada oturub başlayıb belə yenə də ağzına gələn boş-boş məsələlər danışmağa. Çox pis deyirəm onun bu addımını, amma Mevlananın bir sözünlə bitirmək istəyirəm söhbətimizi, deyir ki, bir sözə bax, bir də sözü deyənin kim olduğuna bax. Yəni, o sözü ki, Leyla Yunus deyir, onu heç ciddiyə almaq, belə deyək ki, də belə bir ciddi qəbul etmək lazım deyil. Çünki bu adam özü ciddi insan deyil, özləri 100 dəfə satılmış insanlardır, ləyaqətsiz insanlardır. Təşəkkür edirəm, Zəkət xanım. Xoşdur, mən təşəkkür edirəm sizə və tamaşaçılarımıza təşəkkür edirəm. Bizi səbirlə, diqqətlə dinlədikləri üçün çox sağ olun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı politolog Nəzakət Məmmədov idi. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq üçün kanalımıza abunə olun və verilişlərimizi paylaşın. Sağ olun, salamat qalın.